Məsələn, hətta bir ara efirlərdə də səslənildi bəzi müğənnilərin dilindən ki, bəli deyir, mən ümumiyyətlə toya da gedərəm, toyda olsun, toyda da oxuyaram, niyə də olmasın. Bunlar baxın, hamısı öz mövqeylərin sərgiləyirlər. Bir tərəfdən özləri özlərini ifşa eləyirlər bunlar. Ziyarət aşurada oxuyuruq, bəyəxlarda ziyarət aşurada oxundu. Ziyarət aşurada baxın, nə deyirik? اللهم إن هذا يوم تبركت به بني أمية وابن آكلة الأكباد اللعين ابن اللعين deyir ki, Allahım, həqiqətən bu gün o gündür ki, Bəni Üməyyə bunu mübarək saydı. Bəni Üməyyə, yəni Yezid və Yezidçilər, bunlardır ki, bunu mübarək saydılar. Hətta bu günlərdə indi danışanda bəzilər deyirlər ki, yox, əslində deyir, Aşura günü mübarək gündür, nə bilim, Muharrəm ayı mübarək aydır, xeyr ola, nəyə görə, bunu mübarək eləyən nədir? Hətta bəzi sözlər də var ki, hey, istəyirlər bunun təbliğatını aparsınlar, bəzilər nədir, deyirlər ki, Aşura günü oruç tutmaq, Aşura günü bayram eləmək, nəyə görə bayram? Bəzilər deyirlər ki, bəli, aşura günü oruç tutmaq müstəhəbdir, filan qədər savabı var, heç bir savabı yoxdur. Əksinə, şəriətdə məkruhdur, yəni bəyənilməyən bir işdir ki, insan aşura günü oruç tutsun. Amma o ki, qaldı ki, deyirlər ki, Peyğəmbər oruç tutub, o mətruhə deyərlər, ona artıq tərk olunmuş bir şeydir. Bəli, nə qədər ki, mübarək Ramazan ayında, yəni oruç tutmaq müsəlmanlara vacib deyil idi, o var idi. Amma elə ki, müsəlmanlara vacib oldu, mübarək Ramazan ayında oruç tutsunlar, ondan sonra Həzrət Peyğəmbər o işi tərk elədi. Bir halda ki, Peyğəmbər tərk edib, sən niyə tərk eləmirsən? Məncə, başqa şeyə gələndə deyirsiniz, Peyğəmbərin sünnəsi, Peyğəmbərin sünnəsi. Peyğəmbər bu işi tərk edib. Peyğəmbəri sevənlər, onun ardıcı gedənlər nə olar? Onlar da bu işi tərk edərlər. Və üstəlik, bundan əlavə, o vaxt ki, hələ Kərbala faciəsi olmamışdı. O vaxt ki, hələ aşura olmamışdı, İmam Hüseyin əleyhissalam qətlə yetirilməmişdi, şəhid olmamışdı.